Salam əziz və dəyərli müştərimiz. Təzə ev çıxıb satılır. Ev yerləşir Məhəmmədli qəsəbəsində, yola yaxın. Bax, fikir verin, mərkəzi kanalizasiya. Çox gözəl bir yerdədir. 3 otaqlı, 2 sotun içində. Salam əleykum Rəşid müəllim, buyurun. Bax, buradakı evləri başa saldınız da. Çox otaqlar, evlərimiz var. 2 otaqlar da var, 3 otaq da var. Nə cür ev istəyirsiniz? Evlərimiz çoxdur. Buyurun, gəlin. Gəl evlə sizi həyətlə tanış eləyək. Bu da qiymətim 85.000 manat. Real alıcıya endirimimiz olacaq, ipoteka ilə gedir. Mərkəzi kanalizasiya qapının ağzında. Paket kupçadır. 3 otaqlı, 2 sotun içindədir. Gəlin evlə tanış olaq. Burada evlər, işlər görülə-görülə satılır. Bu bizim mətbəx. Ona görə indidən, yəni xırda işlər qalanda da uca çəkirik ki. Gəlin balkonumuzu da çək Rəşid. Oradan çəkdim. Gözəlliyə baxın. Terasıdır. Bu bizim zalımız. Bu bir geniş bir yataq otağı. İstilik sistemi kombili. Bu da çox bir geniş sanuzeldir ya. Hamam tualetdəki istipol. Abunə olun bizim kanala. Təzə evlər çıxan kimi baxın. Ceyhun Əmlak. Buyurun, gəlin. Sizi gözləyirik. Bacılar, qardaşlar. Klientimiz olun, bizim səhifədən gələnə real alıcıya endirim olacaq. Ancaq gəlin, beh qoyun, çünki evlər qalmır. Vallahi evlər qalmır. Siz gəlin, ey gəlin. Ev qalmır. Şəhər tökülür, camaat tökülüb gəlir. Siz yoxsuz amma. Gəlin də. Allah xeyir versin.